Oktyabrın 9-da paytaxtın Nərmanov rayonunda İran vətəndaşının iştirakı ilə xoşagəlməz hadisə baş verib. Nərmanov rayon polis idarəsindən Oxaza verilən məlumata görə 102 xidmətinə İran vətəndaşı Taolun tərəfindən zəng gəlib. Kişi həyəcanla oğlu 1998-ci il təvəllüdlü Seyid Rızanın saat 19:20-də intihar etmə məqsədi ilə evi tərk etdiyini bildirib. 18-ci polis bölməsinin əməkdaşları xəbərdarlığa cəld reaksiya verərək saat 22:00-da Əli-Əşrəf Əlizadə küçəsində 61 nömrəli 17 mərtəbəli yaşayış binasının damından cavan oğlanı tapıblar. Əməliyyatçılardan biri həyatı bahasına intiharın qarşısını alır. Sahə müvəkkili İran vətəndaşını yüksəklikdən endirərkən özünü çətinliklə saxlayır. Polis Taolunun problemli gənc olduğunu bildirir. Bundan əvvəl onun adı bıçaqlama hadisəsində hallanıb. Həmin hadisə ilə bağlı aparılan istintaq zamanı Taolun Azərbaycandan çıxmağa cəhd edib.